Amerikalıların polikistik xəstəliyi gənc və orta yaş qad xanımlarda rast gəlinən metabolik bir pozğunluqdur. Belə ki, bu xəstəlik ilk dəfə 1935-ci ildə Stein və Leventhal tərəfindən ədəbiyyatlarda öz əksini tapmışdır. Poli, yəni çox sayda, kistoz isə çox sayda kistin olması anlamına gəlməkdədir. Bu xəstəlik olan qadınlarda aybaşı gecikmələri, aybaşı olmaması, üzdə, dəridə, sifətdə tüklənmə, sivilcələr, sızanaqların olması, piylənmə, androgen hormonlarında yüksəlmələr, yumurtalıqlarda çox sayılı kistlərin görülməsi mümkündür. Yumurtalığın polikistik sindromunun səbəbləri tam araşdırılmamışdır. Belə ki, bəzi müəlliflər polikistik sindromun əmələ gəlməsini genetik olaraq izah edirlər. Ümumiyyətlə, bu kimi xəstələrdə hipotalamus, hipofiz və yumurtalıq dövranında bir pozğunluq olur və bu pozğunluq nəticəsində LH hormonu yüksəlməyə başlayır. Bununla yanaşı, ovulyasiyada olan düzənsizliklərin əsas səbəbi də insulin dirənci hesab olunur. İnsulin orqanizmdə glukozanın parçalanmasını təmin edən hormondur. İnsulin rezistentliyi olan qadınlarda insulin səviyyəsi artır və bu artışla əlaqəli yumurtalıqlardan sintez olan insulin-like growth hormonun miqdarı da artmış olur. Bu hormonun sintezi nəticəsində orqanizmdə androgenlərin sintezi yüksəlmiş olur. Qanda insulinin artması isə seks hormonu bağlayan qlobulinin azalmasına səbəb olur. Bu qlobulinin azalması isə qanda sərbəst testosteronun artmasına gətirib çıxarır. Yumurtalıqların polikistik xəstəliyinin diaqnostikasında əsasən ilk etapda xəstələr müayinə olunur. Müayinə zamanı tüklənmə, dəridə səpkilər, dəridə yağlanma və xəstədə piylənmə aşkar olunur. Polikistoz olan qadınlarda 80% hallarda ultrasəs müayinəsi zamanı çox sayılı follikullar qeydə alınır və yumurtalıqların həcmi də böyümüş olur. Polikistoz olan qadınlarda laborator analizlərdə də ciddi dəyişikliklər vardır. Belə ki, LH-FSH nisbəti 3 qat artar, estradiol-estriol nisbəti artar, kişilik hormonlarının səviyyəsi artmış olur, seks bağlayıcı hormon azalır, insulin-like growth hormonun miqdarı artar, total xolesterol, triglycerid, LDL-in miqdarı artır, HDL-in miqdarı azalmış olur və insulin dirənci yüksəlmiş olur. Yumurtalıqların polikistik xəstəliyini bəzi xəstəliklərdən fərqləndirmək də lazımdır. Belə ki, adrenal hiperplaziya, hiperprolaktinemiya, hipotiroidizm, androgen ifraz edən yumurtalıq kistləri kliniki olaraq bu xəstəliyə çox yaxındır. Ona görə bu xəstəliklərdən yumurtalıqların polikistik xəstəliyini fərqləndirmək lazımdır. Müalicəsinə gəldikdə isə kəskin bir müalicəsi qeydə alınmamışdır. Çünki bu xəstəliyin müalicəsi ümumiyyətlə yoxdur. Sadəcə bu xəstəliyin əlamətlərini aradan qaldırmaq mümkündür. Müalicədə əsas məqsəd pəhriz, hərəkət etmək və yaşam tərzini dəyişdirməkdir. Belə ki, ilk etapda əgər qadın uşaq istəməyəcəksə və yaxud da qız uşaqdırsa, onda aral kontraseptivlərdən istifadə oluna bilər. Belə ki, aral kontraseptivlərdən eləsi seçilməlidir ki, onun tərkibindəki maddələr tüklənməni, üzdəki sızanaqları basqılamış olsun. Əsasən, bu dərmanlar 6 ay müddətində təyin olunur və 6 aydan sonra bu dərmanların yan təsiri olaraq qaraciyərdə metabolizma pozğunluğunu aradan qaldırmaq üçün bəzi testlər olunur. Əgər o testlərdə problem olmazsa, bu dərmanlar aylarla istifadə oluna bilər. Oral kontraseptivlərdən başqa flutamid, finasterid, spironolakton kimi dərmanlardan da istifadə etmək olar. Bu dərmanlar sadəcə simptomatik olaraq təsir göstərməkdədir. Son zamanlarda şəkərli diabetdə istifadə olunan metformin molekulundan çox geniş istifadə olunmaqdadır. Belə ki, metforminin androgen sintezini basqılamaq kimi xüsusiyyəti vardır. Əsasən, metformini insulin dirənci olan xəstələrdə istifadə edilir və gözəl effekt alınmaqdadır. Uşaq istəyən xəstələrdə isə yumurtlama məqsədi ilə klomifen sitratdan geniş istifadə olunur. Belə ki, klomifen sitrat ovulyasiyaya kömək edən dərmandır. Əsasən,
xəstələrdə 6 ay ərzində hamilik əldə etmə şansı 80%-ə bərabərdir. Polikistozu olan bəzi xəstələrdə isə bu dərman kömək etməyəndə qantropinlərdən istifadə olunur. Eləcə də polikistozu olan qadınlarda progesteronun miqdarı azaldığı üçün bu xəstələrə progesteron əlavə vermək lazımdır. Yüklənməsi olmayan qadınlara aybaşı düzəni yaratmaq üçün progesterondan geniş istifadə olunur. Əsasən siklin 16-25-ci günlər arasında xəstəyə təyin edilməkdədir. Bu dərmanlardan başqa qantropin releasing hormon analoqlarından da istifadə olunur. Belə ki, qantropinlərin azalması və yumurtalıqlarda androgen ifrazının azalmasına gətirib çıxara bilirlər. Polikistozu olan qadınlarda bitkisəl müalicə olurmu kimi suallar meydana çıxır. Lakin dünya ədəbiyyatlarında protokollarda bitkisəl dərmanların istifadəsi təsbit olunmamışdır. Polikistozu olan xəstələrdə cərrahi üsullar da mövcuddur ki, bunlardan verici rezeksiyonu və laparoskopik drilling üsuludur. Əsasən verici rezeksiyonunda yumurtalıqların bir hissəsi kəsilib götürülür. Bundan sonra bəzi hallarda qadının aybaşları düzəlir və xəstəliyin əlamətləri hissəvi olsa da getmiş olur. Laparoskopik drilling əməliyyatlarında yumurtalıqlar üzərində dəliklər açılır. Yenə də xəstənin şikayətləri nisbi olaraq azaldılmış olur. Lakin bu əməliyyatların yan təsiri də vardır ki, bu əməliyyatı keçirən xəstələrdə bəzən qarın boşluğunda bitişmələrə də yəni rast gəlmək mümkündür. Yumurtalıqları polikistozu olan qadınlarda 30% hallarda piylənməyə rast gəlməkdədir. Belə ki, bu isə insulin dirəncinin olması, qanda insulin səviyyəsinin yüksəlməsi ilə əlaqələndirilir. Bu tipli qadınlarda eyni zamanda şəkərli diabetə də rast gəlinməkdədir. Bu isə yenə də insulin dirəncinin artması, insulinin qanda miqdarının artması və şəkərin düzgün tənzim olunmaması ilə əlaqəlidir. Eyni zamanda bu qadınlarda ürək xəstəliklərinə rast gəlinməkdədir. Ona görə müəyyən yaş dövründən sonra daima kardioloqa müraciət edilməlidir. Yumurtaların polikistoz sindromu olan qadınlarda 40 yaşdan sonra endometrial hiperplaziyalar, endometrium xərçəngi daha çox normal qadınlara nisbətən 3 dəfə artmaqdadır. Ona görə daima yəni bu tipli yumurtalıq olan qadınlar ginekoloqa müraciət etməlidirlər. Belə olan hallarda müxtəlif biopsiyalardan patohistoloji analizlər götürülməlidir. Yumurtalıq polikistozu olan qadınlarda əsasən xolesterol lipid profilində də pozğunluq ola bilir. Bu isə qanda əsasən HDL lin miqdarının azalması, LDL və VLDL-in trigliseridlərin xolesterolun yüksəlməsi ilə özünü büruzə verməkdədir. Metabolik sindrom deyilən bir vəziyyət də ortaya çıxa bilər ki, o bütün sadaladığımız xəstəliklərin bir arada olması şəklində özünü büruzə verməkdədir. Yəni bu tipli xəstələrdə həm piylənmə, həm şəkərli diabet, ürək xəstəliyi, endometrial hiperplaziya hamısı bir arada müşahidə olunmaqdadır. Bu tipli qadınlarda müəyyən dövrdən sonra süd vəzisi və yumurtalıq xərçənginin də rast gəlinməsi mümkündür. Ona görə müəyyən yaşdan sonra bu qadınlar, məsələn 40 yaşından sonra o süd vəzilərini və yumurtalıqlarını daim kontrol altında saxlamalıdırlar. Polikistoz olan qadınların hamiləliyində də hər zaman problemlər ola bilər. Belə ki, bunlar hamilə qalmaqda ümumiyyətlə çətinlik çəkirlər. Onların hamilə qalması müalicədən sonra ola bilir. Və bu qadınlar hamilə qaldıqdan sonra androgenlərin qanda miqdarının artması ilə əlaqəli bunlarda düşüklərə meyilli olurlar. Düşüklərdən savayı hamilələrdə anomaliyalı uşaqların doğulma riski daha yüksək olur.